Bu qeyri-adi əhvalat vətəndən uzaqlarda baş verib. 2008-ci ilin sentyabrında. Varşavadaydım. Avropa Şurası Parlament Assambleyasının Mədəniyyət Komitəsi bu dəfə iclaslarını Polşa paytaxtında keçirirdi. Toplantılardan sonra Polşa Seymindəki qonaqpərvər həmkarlarımız bizə xüsusi diqqət göstərirdilər. Şəhərlə, muzeylərlə tanışlığımız üçün maşınlar da ayırmışdılar. Müharibə vaxtı faşistlərin xarabazara çevirdiyi Varşavanın viranələri üzərində sonradan sıra-sıra tikillər ucalıb. Amma onların az qala hamısı sosialist zamanlarının basma qəlib memarlığını əks elətdirir. Hamısı bir-birinə oxşar, cazibəsiz qutular. Tək-tək nəzəri çəkən tarixi binaların hamısı əslində köhnə layihələr və fotolar əsasında sonradan tikilmədir. Çünki Alman bombardımanları buraları elə miskin kökə salıbmış ki, ələ gələsi, bərpa edilə biləsi binalar demək olar ki, qalmayıbmış. Moskvadakı Stalin yüksələnləri, Stalinski Vysotki deyilən Moskva Universiteti, Ukrayna Mehmanxanası, Xarici İşlər Nazirliyi binalarının sanki əkiz tayı olan bir əzəmətli tikilinin yanından keçəndə avtobusun sürücüsü sürəti azaltdı. Özü ilə danışırmış kimi, amma ucadan dilləndi. Haçandı radioda, televiziyada, mətbuatda mübahisələr gedir ki, Sovetlərin simvol olduğuna görə bunu mütləq uçurtmaq lazımdır. Gül kimi binadır. Güya bunu söküb bundan yaxşısını tikə biləcəklər. Bilmirəm, yazıq binanın nə təqsiri var. Kədərlə düşündüm ki, axı, tarix niyə bu qədər aciz müəllimdir? Niyə onun saysız-hesabsız köhnə dərslərindən təzə gələnlər ibrət almır? Özlərinin ayaqları daşa toxunmayınca ayılmırlar. Növbəti gün artıq isinişdiyimiz sürücü mənim Azərbaycandan olduğumu bildiyindən bir sürpriz hazırlamışdı. Amma əsl sürpriz onun özü üçün oldu. Mənə üst tutaraq dedi ki, böyük qardaşım musiqiçi olub. Common Band deyilən ansambli vardı. Orada çalırdı. Vaxtı ilə Bakıya da gəlib. Bu kaseti də orada məşhur bir musiqiçi ona bağışlamışdı. Maşının maqintofonunu qoşdu. Qərib, sakit Varşava axşamına Mahurun qəlbi riqqətə gətirən sədaları süzülməyə başladı. Tar köhnəlməz hekayətini danışırdı. Bəhram Mansurovun barmaqlarını necə tanımaya bilərdim? Soruşdum ki, qardaşınız Azərbaycana gələndə neçə yaşınız vardı? 15 dedi. Qayıtdım ki, deməli, indi sizin 45 yaşınız var. Mat qaldı. Davam elədim ki, 1978-ci ildə Common Band Bakıya həmin bu tarzənin evinə qonaq gələndə mən də oradaydım və bir yerdə şəkilimiz də var. Əminəm ki, bu ağla sığmayacaq qədər qəfil görüşü o sürücü heç vaxt unutmayacaq. Dünyanın həqiqətən çox balaca, təsəvvür etdiyimizdən də darısqal olduğunu sübut etmək üçün həmişə bu rastlaşmanı rahatça misal çəkə biləcək. Amma o görüş mənim də içərimi dəbərtdi. Hələ 10 illərlə yaşaya və insanlara xidmət edə biləcək möhtəşəm binanı sevmədikləri keçmişin içərisində yarandığına görə yıxmaq istəyənlərin ağılsızlığı haqqında eşitdiklərim və Bəhram Ustadın bir Varşava axşamına axan qədimlik dolu çalğısı o gecə məni çox düşündürdü. Elə indi də bu axşamda həmin əhvalat yadıma düşürkən albomları vərəqləyirəm, həmin şəkli tapıram. Bəhram müəllimdir, gənc Eldar Mansurov oradadır, mən oradayam, Common Band Ensemble-nin ifaçıları. İllər sürətlə axıb keçib. O dünəndə böyük tarzənimiz Bəhram Mansurov var. O dünəndəki Bəhram Mansurov vardı. O keçmişdəki hər gün onun çalğılarını, söhbətlərini, nəfəsini duyacaq qədər yaxından eşidə bilirikmiş. Nə xoşbəxt olmuşuq. Muğamlı ocaqda böyümüş Bəhram Mansurovun
Tarın karşısında en mühim qulluqlarından biri bu oldu ki, yüzillerle yaşı olan çalgı ənənəsini, çalgı tərzini yaşatdı. Sadıqcan belə çalırdı, Mirzə Fərəc belə çalırdı, Qurban Primov belə çalırdı. Bəhram da bu sayaq çaldı. Bəhram sənəti bir körpüdür. Muğamımızın dünəni ilə bugün arasındakı körpü. Həm də yalnız çalgısının tərzinə görə yox. O, elə muğam şöbələrini, elə güşələri ifa eləyirdi ki, bunlar artıq çoxdan unudulmuşdu. Köhnə əl yazmalarında, musiqi tarixi kitablarında indiyəcən eşitmədiyim bir muğam şöbəsinin adıyla rastlaşırdım. Ən mahir, ən təcrübəli xanəndələrə, tarzənlərə, musiqi şunaslara üst tuturdum. Çiyinlərini çəkirdilər, bilmirik deyirdilər. Bəhram müəllimə deyirdim, başlayırdı çalmağa və filan qədər də izahat verirdi. Belə bir canlı klassikin varlığına, onunla müasir olduğuma dəfə-dəfə sevinməyə bilmirdim. O neçə yaşınız vardı orada? Orada 25-ci ildi də. Burada 10-cu şura məktəbində oxuyanda elə kiçikdim də, çalırdım onda. Sabah şəmsi, yəni sabah şəmsi çalırdı zaten. Rastı az bilirdim, tamam kemal bilmirdim. Sonra çalırdım. Ağbalaq Arsaydı oğlu 25'te geldi. Ya 25. idi. De, bu əhvalat. Ha. Bu əhvalat. Bağda idi, geldi, qeyti atan ardında. Dedim, bağın içində su verir leklərə. Dedi, yaxı seçim çalırma, tar çalırsan. Dedim, əl çalıram. Rast bilersen, dedim, yarımçılıq bilirəm. Dedi, gəl yuxarı, çıxdı yuxarı, tar kökülür. Bu başladı oxumağa. O oxumaqdan yoxdur. Birinci əla. Onun valı falan olmuyor. Yox, oxumuyorlar o vaxtı valı. Əyib biliblər valı oxumağa. Bir vaxt görürüm ki, atam gəldi. Dedi, hə, bir var ki, adam göndərim çağırır. Bir var ki, eşiz gündüz gələcək. Gəldi, iləşdilər, bir sonra atam çağırdı, oxudular. Getdirən Mirzə Muxtar gələ. Oraya yığılırdılar. Qarmasından kör əhətdə gəldi ora. Həcə Qaqbı oğlu Mirzə Ağa vardı, yaxçı Sabah Şəms. Zabıçıya oxuyardı. Bunlar gəlirdi, Şirin gəlirdi ora, Ələsgər gəlirdi ora. Çox belə musiqi meclisi idi elə orada. Həmişə. O Mirzə Muxtarın qovma rəbəsindən qalan var indi? Yox, onlar işi yoxdur. Mirzə Muxtarın özünün övladı yoxdur. Amma özü bu işdən çox həvəskar idi. Çox da böyük hürmət edirdi bu çalmaq. Özünün çalmağı, oxumağı planı var idi? Yox, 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 yox. Çox belə sevirdi. Bütün qazandığını da elə bu cəmaata xərcləyirdi, qonaqlığı idi. Bunlar buradadır, burada çalıb oxumağı da aləmdir bu. Həmən bina durur indi də. İndi nədir o? Şuvalandadır, lagirdir. Lagir düzəldir, burada şuvalandadır. Şuvalanda ki, gül safhozunun aşağısında qabristanlıq var şuvalanda. Bu qabristanlığının üzbözdür onun evləri, heyvandır, iki mərtəbə falan. İndi durur. Bu, musiqi ocaqları kimi idi. Bunlar həvəskarlar deyilirdilər. Ustad Bəhram Mansurov ömrünün 10 illəri boyunca Azərbaycan tarına xidmət etdi və tarzənliyimizə çox töhfələr verdi. Və tar da Bəhram müəllimə özünün etiraf etdiyi kimi bir ömür dolduracaq qədər böyük xoşbəxtlik bağışladı.